Hamı pizza çekir. Ve ayıbınıza gelmir utanmırsınız. Yoldaş Aliyev. Ha şimdi utanmırsın. Ne yoldaş Aliyev? Ben size işitme istemiyorum. İnsafınız yok, namusunuz yok, gayretiniz yok. Fizuli nice hakim görmemişsin, Cebrail nice hakim görmemişsin. Utanmırsınız, ayıbınıza gelmiyor. Cebrail nice hakim. Ha ayıbına gelmişsen, utanmırsan. Ne meseledir bir daha bir üstüne. Ha şimdi ne mesele? Ne lazım hamsi onu? Ha ne mesele bunlar senin yüzünü görmürler. Niye bu kişinin adını hamı çekir senin yüzünü görmürler. Seni buraya ne eten eylemişim ben. Ayıp olsun sana. Utanmazlar. 1994-cü ildə qaçqınların vəziyyəti ilə maraqlanmaq üçün İmişliyə gedən Ulu Öndər Heydər Əliyevin qarşılaşdığı bu vəziyyət yerli məmurların düşdüyü bataqlığın nə qədər dərin olduğunu göstərirdi. 1998-ci il iyunun 27-sində Prezident Heydər Əliyev qaçqınların və məcburi köçkünlərin məsələlərinə həsr olunan Ümum Respublika müşavirəsində yenidən bu məsələyə qayıdır. Çünki yenə də eyni problemlə qarşılaşmışdı. Yenə də xalqın malına uzanan əlləri kəsmək lazım idi. Dövləti və xalqı kənar təsirlərdən, qorxulu planlardan hər zaman qorumağı bacaran Heydər Əliyev həmin müşavirədə mövcud vəziyyətə kəskin reaksiya göstərir. Mən həyatım boyu həmişə vəzifəsindən su istifadə edən, başqasının malını bənimsəyən, cinayət yolu ilə özünə sərbət toplayan adamlara nifrət etmişəm, həmişə onlarla mübarizə aparmışam. Həmişə mənəvi saflığımı qorumuşam və mənəvi saflıq uğrunda mübarizə aparmışam. Qaçqın malını, köçkün malını, humanitar yardıma əl uzadan adamın əl kəsilməlidir.